bir nömrəli strateji tərəfdaşımız olan Rusiya Federasiyası ilə itirilmiş hərbi mülkün bərpası, mövcud problemlərin tez həlli və döyüş qabiliyyətinin artırılması üçün intensiv iş aparılır. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bunu Ermənistan parlamentində çıxışı zamanı Müdafiə Nazirinin muavini Armen Sarkisyan deyib. O, Ermənistanın əldə etdiyi yeni silah və texnikanın adını açıqlamadan imtina edib. Qeyd edək ki, son 2 ay ərzində Rusiya yenidən Ermənistana hərbi yük təyyarələrini göndərməyə başlayıb. Bəzi mənbələrdə yeni hərbi texnikanın daşındığını iddia etsə də, rəsmilər bununla bağlı suskunluğunu qoruyub saxlayır.